Salam, hər vaxtınız xeyir Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız hüquqşünas, eyni zamanda da siyasətçi də deyə bilərik, Qurban Məmmədovdur. Qurban bəy, xoş gəlmişsiniz studiyamıza. Salam deyirəm. Xoş gəlmişsiniz, çox sağ olun. Qurban bəylə, biz ölkə daxilində baş verən bir çox siyasi və hüquqi proseslər barəsində danışacaq. Qurban bəy, başlayaq referendum məsələsindən. Ötən gün Konstitusiya Məhkəməsi referendumu təsdiqlədi. Artıq Azərbaycan referenduma getməyə hazırlaşır. Nə gözləyirsiniz referendumdan? Buyurun. Mən bu referendumdan yaxşı işinə gözləmirəm. Çünki sevgili Peyğəmbərimizin sallallahu aleyhi ve sellemin gözəl bir hədisi var, deyir: əməllə niyyət elədi. Əməllə niyyət elədi. Hansı niyyətlə bu referendum keçirilir, hansı niyyətlə bu təşkilatlar verilir, onlara baxmaq lazımdır. Ancaq mənə bir hüquqşünas kimi bir şey maraqlandırır. Bu qədər ciddi dəyişikliklər təklif edilir, lakin bunların heç biri bugünə qədər Azərbaycan xalqının iştirakı ilə, onun ziyalılarının, mütəxəssislərinin, xüsusilə hüquqşünasların iştirakı ilə müzakirə çıxarılmayıbdır. Birdən-birə sanki günəşin qızğın bir vaxtında, avqust ayının ortasında şimşək çaxdı, yağış çaldı. Belə olmur. Bunu eləyən yoldaşlar bir şey bilməlidirlər ki, Konstitusiya belə çox və tez-tez edilən dəyişikliklər 1995-ci il noyabrında bilirsiniz, bu Konstitusiyanı kim qəbul edəmişdi? Heydər Əliyev. Ulu öndər deyirlər, dahi rəhbər deyirlər. Ulu öndər və dahi rəhbər adlandıqları bir adamın hazırladığı konstitusiyanı bu qədər bərbat hala salmağından əslində dolayısıyla sübut edirlər ki, Heydər Əliyev sən deməz ulu öndər və dahi rəhbər olmayıbdır. O qədər zəif bir konstitusiya hazırlayıb ki, bu 20-25 il ərzində 2-3 dəfə özdə hər dəfə 20-30 dəyişikliyə məruz qalır. Belə olmaz. Səhv etmirəmsə, bu dəyişiklik artıq 3-cü dəyişiklik olacaq konstitusiyada. Ən böyük dəyişikliyin biri 2009-cu ildə olmuşdur. Ondan əvvəl də 2003-cü ildə baş vermişdi. Məsələ burasındadır ki, Heydər Əliyev konstitusiyası, mən şəxsəmi hüquqşünas edməyim ki, müəyyən nöqsanlarına baxmayaraq, bir dövlətin normal idarəçiliyi üçün kifayət edir. Bu, indiki şəraitdə bu bizə yetərlidir. Amma istər konstitusiyada, istərsə də qanunlarda dəyişiklik, ona əlavələr edilməsi yalnız ictimai münasibətlərin zərurətindən doğan nəticə kimi meydana çıxmalıdır. Yəni, ictimai münasibətlər tələb etmirsə, qanunlarda dəyişdirilmək olmaz. Qanunların tez-tez dəyişdirilməsi yaxşı, belə deyim ki, hərəkət deyil, yaxşı əməl deyil. Düzdür, bu parlament adlanan təyinatlı deputatlar ki var, ağızlarına gələni, beyinlərinə gələni, və öz şəxsi məqsədlərinə uyğun gələn hər şeyi qəbul edirlər, səs verirlər. Onların qəbul edir qanunların çoxu ləğv edilməli və dəyişdirilməlidir. Amma o konstitusiya 95-ci ildə qəbul olunanda kifayət qədər müzakirə olunub, geniş müzakirə olunub. Müəyyən orada, yenə deyirəm, nöqsanlar var. Amma o nöqsanlar bir dövlətin normal idarəçiliyinə mani olmur. Bu baxımdan, mən gətirmişim özümdən, lazım gəlsə biz bənd-bəndə müzakirə edə bilərik. Və mən fürsətlərdən istifadə edib, sizin televiziya vasitəsilə Azərbaycan hakimiyyətinin bu dəyişiklikləri hazırlayan, bunu prezidentə imzalatdıran, prezidenti bu dəyişikliklərin zəruriliyinə inandıran hüquqşünasların dəvət edirəm canlı müzakirələrə. Gəlin oturaq üzbəyüz, müzakirə edək, hər öz mövqeyini desin. Məsələn, burada elə ifadələr, elə cümlələr var ki, xalq bunu bilmir, başa düşmür. Məsələn, burada adi bir şeydir, lakaot. Lakaot qadağandır. Çıxın bu dəqiqə siz cəmiyyətin sərsinə 100 sıravı adamdan soruşsunuz, heç biri bilməyəcək. Bunun sözünün mənası. 100 dənə hüquqşünasdan soruşun, bunun 90-ı bilməyəcək. Siz bunu xalqı izləyəmədən, bu xalqın müzakirəsində necə verirsiniz, təsvirini necə çıxarırsınız? Məsələ ondadır ki, bu referendum layihəsi bala zəhər qatıb, adama verilmək kimi bir şeydir. Burada təklif olunan, yenə deyirəm, bəzi təkliflərə mən də səs verirəm, mən də bunların zəruriliyini qəbul edirəm. Amma bununla birlikdə 29 dəyişiklik təklif edəsiniz və bu dəyişikliklərin də əksəriyyəti xalqı ziyanlı olsun. Xalq nə edəməlidir? Xalqı əvvələ maarifləndirmək lazımdır ki, hansı təklif ona sərfəlidir, hansı yox. Burada bəzi təşkilatlar var. Deyək ki, məsələn, birincidən başlayaq,
9-cu maddənin birincisi silahlı qüvvələrlə bağlı. Bəli. Mən də şəxsən belə hesab edirəm ki, Azərbaycanda olan bütün silahlı qüvvələr vahid bir mərkəzdə idarə olunsa daha yaxşıdır. Bunu başa düşürəm, mən prezidentin qayğısını başa düşürəm. Silahlı qüvvələrdən, Azərbaycan ordusundan başqa yerdə qalan başqa silahlı birləşmələr ki var, onları ayrı adamların nəzərində saxlamaq günlərin bir günü fəsadlar yarada bilər. Və yaxud da 24-cü maddə. İndi, amma elə yeri gəlmişkən, bu referendum layihəsi ortaya çıxandan bir gün sonra Türkiyə ilə Türkiyə silahlı qüvvələrinin Azərbaycana gəlməsi ilə bağlı söz-söhbətlər, yəni prezident sərəncam imzaladı bununla bağlı, Nasosun deyilən Hazin Altun Tağıyev qəsəbəsində onların yerləşdirilməsi ilə bağlı sərəncamda nəzərdə tutulub. Düzdür, hərbi baza kimi qələmə vermirlər, amma bir çox ekspertlər deyirlər ki, bu hərbi bazadır həm də. Lap yaxşı, bizim mütləq Türkiyə ilə belə hərbi əməkdaşlığımızın dərinləşməsinə ehtiyac var. Amma yəni demək istədiyim odur ki, referendum layihəsinə ziddiyyət təşkil edir. Niyə? Buradakı yazılanlarla. Deməli, yəni heç bir rəhbər ola bilməz başqa ölkələrdən. İncə oxuduğunuz... Yo. Türkiyə deyək ki, ordusunun burada hərbi baza qurması, o demək deyək ki, buradakı Türk ordusunda rəhbər olmalıdır bir Azərbaycan prezidenti. Bu maddədə dəyişiklik Azərbaycanın öz daxilində yaradılan hərbi silahlı qüvvələrdən söhbət gedir ki, əvvəlki mətn belə idi də, Azərbaycan Respublikası öz təhlükəsizliyini və müdafiəsini bərpa etmək məqsədi silahlı qüvvələr və başqa silahlı birləşmələr yaradır. 9-cu maddə belə idi. Burada indi birinci sizə dəyişiklik verin. Azərbaycan Respublikası öz təhlükəsizliyini və müdafiəsini təmin etmək məqsədi ilə silahlı qüvvələr yaradır. Silahlı qüvvələr Azərbaycan ordusundan və başqa silahlı birləşmələrdən ibarətdir. Niyə bunu belə eləyirlər? Çünki 55-ci maddədə deməli, üzr istəyirəm, prezidentin hüquqları ilə bağlı bölmədə Azərbaycan Respublikasının prezidenti silahlı, deməli, Azərbaycanın ordusunun silahlı birləşmələrinin ali baş komandanıdır ifadəsi var. Bəli. Burada indi deyəndə ki, silahlı qüvvələr ibarətdir ordu və başqa birləşmələrdən. Artıq o maddə istinad eləyəndə ki, silahlı qüvvələrin baş komandandı, o deməkdir ki, həm ordunun, həm də başqa silahlı qüvvələrin rəhbəri keçir prezidentin əlinə. Bu bir tərəfdən yaxşıdır, bir tərəfdən ziyanlıdır. Amma hər halda mənim şəxsən fikrim elədir ki, bu maddədə deyək ki, bunu göz yummaq olar ki, bütün silahlı qüvvələr vahid bir mərkəzdə idarə olunmalıdır. Söhbət bugün İlham Əliyevdən getmir. Sabah mən də ola bilərəm prezident, siz də ola bilərsiniz bir başqası da. Yəni dövlətin əlindəki silahlı qüvvələr vahid mərkəzə idarə olunmalıdır, bu ağlabatan təklifdir. Amma götürüb bu konstitusiyanı, mülkü məcəllənin gününə salmaq, onu detallaşdırmaq, ağırlaşdırmaq mənası yoxdur. Təklif edirlər ki, 24-cü maddəyə təklif olunsun. İnsan ləyaqəti qorunur və ona hörmət edilir. Hüquqlarda sui-istifadə yol verilmir. Əvvəli Azərbaycanda insan ləyaqəti qorunmur və ona hörmət edilmir. Buna baxmayaraq ki, mülki məcəllədə də normalar var. 23-cü maddə, konstitusiyamızın özündə ayrı-ayrı maddələr var. Bu sözü buraya yazmaqla, bu maddəni buraya atırmaqla nəyə nail olmaq istəyirlər? Axı bu ölkədə insan ləyaqəti yox, insanın sağlamlığı qorunmur, insanın azadlığı qorunmur. Hansı ləyaqətdən söhbət gedir? Bu niyə verirlər? Güya bu tip bəyət edim o bala zəhər qatırlar. Bu zəhərə sütülmüş üzündə baldır bu. Vətəndaşlar ki, allatmaq üçün, bax, sənin ləyəqəti də qoyacaq bundan sonra, qalan mültəzi normaldan ki, mən deyəcəm, onları xalqa qəbul edətdirmək, sevdirmək məqsədi güdür bu. Təkrar edirəm, insan ləyəqəti qorunur və ona hörmət edir. Kanusu yazmaq qətiyyən ehtiyac yoxdur. Sadəcə olaraq bu barədə mülki məzələrinin 23-cü maddəsində olan müddəalara əməl etmək kifayətdir. Polis haqqında qanunvericilik var, prokurorluq haqqında var, hüquq mühafizə orqanları, nə bilim, məmurlar, dövlət qulluqçuları haqqında, o qanunların hamısında var. Vətəndaşların müraciətlərinə heç baxması haqqında qanunda var, bu şey orada onu dəqiqləşdirməyə, genişləndirmək öyrə qanun. Amma bunu konstitusiyaya salmaq tamamilə yersiz bir şeydir. Və yaxud da burada bir neçə dəyişiklər qruplaşdırmaq olar. Gözə göstərən odur ki, bayaq dediyim ki, bu zəhərin üstünə sütülmüş balı sıxanda ortada nə qalır? Ortada qalır. İnsan hüquq və azadlıqlarının, xüsusilə mülkiyyət hüququnun 29-cu maddənin məhdudlaşdırılması, sərbət toplaşmaq azadlığının məhdudlaşdırılması, eləcə də dövlətin quruluşunu dəyişdirməyə
yönelilən təşkilatlar var burada. Bizim Konstitusiyanın 155-ci maddəsində baxmayaraq ki, mən şəxsən hüquqşünas nəsi kimi razılaşmıram o mövqe ilə ki, hansı bəyin maddələr dəyişilə bilməz, hətta bu barədə təşkilatlar verilə bilməz. Konstitusiyanı qəbul edən xalqdır. Xalq istədiyi maddəni dəyişdirmə hüququna malik olmalıdır, əvəzləmə hüququna malik olmalıdır, yeni redaksiyada vermək hüququna malik olmalıdır. Amma burada Konstitusiyada 155-ci maddə ola-ola 29-cu maddəyə sərbəst toplaşma azadlığı elə məhdudilə gətirilir ki, bu nələ bir olmaz. Bu Konstitusiya ziddir. Xarş eləməsin 2008-ci ildə, o 2009-cu ildə referendum keçirildi. O vaxtda Konstitusiya Məhkəməsində təşrif olmuşdu. Konstitusiya Məhkəməsinin qərarına baxın. Lap birinci abzasında nə yazır? Yoxladıq. Bu təşriflər Konstitusiyamızın 155-ci maddəsi ilə ziddiyə təşkil etmir. Bəs indi necə, hörmətli Konstitusiya Məhkəməsinin hakimləri, siz yoxladınızmı? Fikir verin. Mülkiyyət hüququ ilə bağlı görün nə təşrif edilir. Xüsusi mülkiyyət sosial öhdəşlərə səbəb olur. Güyə həm 29-cu maddə, 5-ci və 6-cı sizə əlavə edirlər. Sosial mülkiyyət, xüsusi mülkiyyət sosial öhdəşlərə səbəb olur. Mən buradan istəyirəm, soruşam. Mənim xalqım bu ifadənin nə demək olduğunu bilirmi? Gəlin yığaq Azərbaycanda bütün iş adamların, hansın ki, mülkiyyətləri çoxdur, kifayətlər, mallı mülkü var. Soruşaq görək, sosial öhdəlik deyən önünə başa düşür. Sosial öhdəliklərə səbəb olur deyilirsə Konstitusiyada, gərək hansı qanunda bu sosial öhdəliklərin anlayışı verilə, onun növləri verilə, forması verilə, icra qaydası verilə, onun qarşılığında iş adamlarına, mülkiyyət sahiblərinə ediləcək güzəşlərdən və s. söhbət gedir. Məsələ burasındadır ki, bunu yazıblar, yəni bu gəlişi gözəl söz buna deyirlər. Sosial öhdəliklərə səbəb olur. Siz bilirsiniz, Azərbaycanda dəfələ bir şey olubdur, xaricdən yarışlar bura gidiblər, metinatlıq edirlər, ona kömək edirlər, yardım edirlər, ya uşaq evlərinə, ya qozalara, o adamlara dərhal salıblar müəyyən yerlərinin zirzəmirlərini, pulları alıblar. Bəlkə də bu məsələnin qanunləşdirməsi o baxımdan yaxşıdır, amma görün, sonra nə yazırlar? Sosial ədalət və torpaqlardan səmərəli istifadə məqsədi ilə torpaq üzərində mülkiyyət hüququ qanunla məhdudlaşdıra bilər. Əziz əməkdaşlar, mülki məcəllənin 157-ci maddəsində torpaqların dövlət ehtiyacları üçün alınması müddəsi var. Və həmin müddənin icrası ilə bağlıdır, hörməti prezidentimizin fərmanı var ki, bu necə icra olunmalıdır? Dövlət ehtiyaclarının, torpaqların alınması qaydası. Burada bunu bir əlavə eləyiblər. Əlavə nə deyiblər? Sosial ədalət və torpaqlardan səmərəli istifadə. Bugün Azərbaycanda gedən qanunsuz bir proses faktik olaraq konstitusiya səviyyəsində rəsmiləşdirilir. Nədir o? Siz bilirsiniz ki, Azərbaycanda monopoliya, korrupsiya, rüşvətxorluq, bu üç kit, bu üç əcdaha, plus məmurların süründürülməsi, adamların başında olmaz oyundan asılır. Bunlar vətəndaşlara onların mülkiyyətində olan torpaqlardan səmərəli istifadə etmə imkan vermir. Və bunu bəhanə edərək, bu günləri Azərbaycanın bütün regionlarında kasıbların torpaqları dəyər-dəyməzinə əllərindən alınır. Təyinat üzrə istifadə etməmək bəhanəsi ilə torpaqlar sanki müsadirə olmur. Adamları əvvəl salırlar yoxsul vəziyyətə, acından öldürürlər, ailəsini doyunmaq imkanı olmur adamın, adamın məcburi torpağın əllərindən alırlar. İndi artıq pul ödəmək də istəmirlər görünür. Elə bir təşrif veriblər ki, bu yayğın mənadır, bunu istənilən mənama vermək olar. Torpağı səmərə istifadə etmək nə deməkdir? Onsuz da qanunda bu şey var. Ya sosial ədalət naminə nə deməkdir? Pəsələ verir ki, mənim deyək ki, bir hektar torpağım var. Sonra gələn mənə dövlət deyir ki, sosial ədalət naminə bu torpağı məsələn almalıyam. Nədir o sosial ədalət naminə? Sosial öhdəlik. Ağubada qanun da yoxdur. Bunun anlayışını çoxdan bilmir. Deyirəm, bunu qəbul edən, bu təşrif verən hüquqşünasda gəlsinlər, oturaq, müzakirlə görək. Nə demək istəyirlər bu ifadəni? Mənim deyirəm, torpağım var, əhmirəm. Mülkiyyətimdədir. Onsuz da qanunda var ki, torpaqların səmərəli istifadəsi təyinatına uyğun nəzarəti üzərində təyinatına uyğun istifadə
üzərindən nəzarət hüququ və vəzifəsi kimə aiddir? Əvvəl torpaq komitəsinə aid idi. İndi o torpaq komitəsini birləşdirdilər əmlak komitəsinə. Buyursunlar, eləsinlər. Kim torpağını deyək ki, çoxundur əvvəldən gəlib qarpız əkir, geçsin, qoymasın. Kim torpağı rəhmi geçsin, ona xəbərdarlıq eləsinlər ki, bu torpaq məhsul yaratmaq üçündür, milli gəliri illik gəlir artırmaq üçündür. Bu başqa məsələdir. Amma hələ siz sabah bundan istifadə edib, sizin tərəfinizdən kasıb olmağa, dilənçi olmağa məcbur olan bu millətin torpağını əlindən almaq üçün zəmin yaradırsınızsa... Yəni, konkret olaraq bu torpaqla əldən almaq üçündür. Bəli, bəli, bəli. Bunun başı... Heç anlayışı yox, bunun başqa bir izahı yoxdur. Deyək ki, fikir və söz azadlığı. Bildiniz ki, burada, üzr istəyirəm, sərbət toplaşmaq azadlığı. 49-cu maddə. Bu maddə bir söz artırmaq istəyirlər. İctimai qaydanı və ya ictimai əxlaqı pozmamaq şərti ilə din, silahsız yığışmaq, yanınıza keçirmək hüququ var və s. Mən soruşuram, ictimai qayda deyəndə nə başa düşünür? Hansı ictimai qaydalar? Hansı qanun, misal üçün, bulvarda qol-qola verib ki, canan oğlanla qızın öpüşməsi, qucaqlaşması ictimai qaydadır, bu ya qayda pozulmuşsudur. Və yaxud da Azərbaycan kino teatrının qarşısında, hər hansı parkda 5 nəfər cavan oğlanın caz oynaması, musiqi çalması, hoppanın düşməsi, oxuması ictimai qaydaya uyğundur ya uyğun deyil. Əvvəl bir ictimai qaydanın biz gərək siyasını müəyyənləşdirək. Xalq bilsin ki, nə deməkdir ictimai qayda? Bəs ictimai əxlaq nədir? Bu ictimai əxlaqın nədən ibarət olmasını kim müəyyənləşdiribdir? Buna elə yayğın ifadələrdir ki, sabah istənilən toplantını gəlib polis vəhşi dəsə dağıda bilər ki, xeyrə, siz ictimai əxlaqı pozursunuz. Bağışlayın mənə, üzr istəyirəm, rüşvət almaq ictimai əxlaqı uyğundurmu? Korrupsiya uyğundurmu? Adamı süründürmək, onun haqqını vaxtında verməmək üçün get-gələ salmaq, məhkəmədə öz başlanıq, bunlar ictimai qaydaya, ictimai əxlaqa uyğundurmu? Bunun işləyən ictimai əxlaq. Məsələ burasındadır ki, bu artırılma ki, var, təşkilər var. Bunların hamısı əslində bir arxa planında bir niyyət var. Nədir o niyyət? O barəsində danışaq. Çünki əvvəldə dediniz ki, əməl və niyyət məsələsindən danışdınız. Nədir buradakı niyyət? Mənim gördüyüm bu, ümumən bu təşkiləri mən çox araşdırmışam. Məqsəd hakimiyyətin bir əldə daha çox cəlb olunmasına yönəlibdir. Ki, hakimiyyətin xalqın nəzarətindən və iradəsindən kənarlaşdırmağa yönəlibdir. Hakimiyyətin gücə, xalqın iradəsində yox, gücə, zora söykənməsini hüquqi baxımdan təmin etməyə yönəlibdir. İnsanların hüquq və azadlıqlarının daha çox məhdudlaşdırmasına yönəlibdir və ölkədə artıq avtoritarizmdən sanki monarxiyaya keçid başlayır və Azərbaycanın dövlət quruluşunu dəyişdirməyə yönəlibdir. Açıq şəkildə belədir. Nə demək deyirəm? Konkret faktlarını deyim sizə. Burada təşrif olunur ki, yaş sənizi götürülsün. Həm deputatlar üçün, həm prezidentlər namizədi üçün. Prezidentlər namizədi bilirsiniz, 35 yaşdır konstitusiyamızda. İndi təşrif olunur ki, götürülsün. Götürmək o deməkdir ki, fəaliyyət qabiliyyətli olan, fəaliyyət qabiliyyəti olan, yəni 18 yaşa çatmış istənilən vətəndaş prezident ola bilər. Deyə bilərsiniz ki, xalq o qədər naşı deyil ki, 18 yaşda, 19 yaşda uşağı prezident seçə. Əzizən vətənilər, İngilislər dünyaya ağırlıq edən 5-6 xalqdan biridir. İngilislər qədər dünyada imperiya qurub, dünyanı idarə edən, bugünün də sümürən ikinci dövlət və millət yoxdur. Bugün də dünya İngilis siyasəti ilə idarə olunur. Bir baxın, görün, nə baş verir axırın dəfə. Aparılan təbliğa təşviqat nəticəsində İngilis xalqı Avropa İttifaqının birliyindən çıxmaq haqqında referendumda getdi səs verdi və çıxmağa səs verdi. Referendumun nəticələri elan olunan günün sabahsı həmin xalq elə bir xəyal qırıqlığına uğradı ki, artıq qeydə yol yoxdur. Bu günləri mənim üzrəm övladım orada yaşayır, tez əlqə saxlayırıq. İngiliz xalqı bu dəqiqə depresiyadadır, peşmandır və Kamerun məcbur qaldı istifa getsin. Üzünə tüpürüblər o gündən iclasda, tüpürüblər əsmin loxmanın özünə,
Söyüb təqdir ediblər. Niyə? Niyə sən deyib xalqa baxdığında başa salmamısan? Niyə təbliğatı düzgün aparmamısınız ki? Əks tərəf öz təbliğatın nəticəsində belə bir nəticə nail olubdur. Bu deməkdir ki, üstəndən xalqı bir dənə deyək, populist bir adam çıxar, elə bir populist vədlərlə, yalancı vədlərlə, şirinləndirici vədlərlə xalqı öz arxasında apara bilər ki, bəli, 19-20 yaşlı bir uşaq da geri səs toplaya bilər. Amma bu adamın ağır təsiri yoxdursa, ən vacibi, bu adam hərbi xidmətdə olmayıbsa, ərində silah tutmayıbsa, vətən nə olduğunu dərk eləmir, ölüm nə olduğunu başa düşmür, həyatın mənasının dəyərin qiymətini bilmirsə, belə bir adama insan taliyi və xüsusilə də bu boyda bir dövlətin, 10 milyonluq bir dövlətin taliyini tapışmaq olarmı? Bunun iş stajı yoxdursa, iş təcrübəsi yoxdursa, indi mən soruşuram, necə olur ki, Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvlüyünə, baxın siz, 3 il staj tələb olunur. Bu adam qutarıb hüquq fakültəsini, 5-lə qoyubdur, gedir vəkil olmağa, bundan 3 il staj tələb olunur. Prezident olmaq istəyən adamdan staj tələb olunmur. Belə bir ağırsızlıq olarmı? Belə bir məntiqsizlik olarmı? Vəkil səhv eləsə, çox olsa bir adamın taliyyə körləyəcəkdir. Hətta da körləməyəcək, başqa aradan qaldıracaq ki, bizim ədalətli dırnaqası məhkəmələrimiz var. Bəs prezident? Bəs sabah 20 yaş prezident səhv eləsə necə olacaq? Onun səhvini kim aradan qaldıracaq? Birincisi budur. Buna qətiyyən yol vermək olmaz. Qətiyyən bunu qarşıda alınmalıdır. Xalq bu dəyişikliyə səs verə bilməz. İkincisi, baş nazirin və nazirlərin yaş sənədi götürülür. Birisi baş nazir 30 yaş idi, nazirlər 25 yaş. Bəli. O da götürülür. Yeni həmin qaydada. Mən şəxsən Saakaşvili'nin Gürcüstanda tədbiq etdiyi metodu ikəli dəstəkləyirəm. Mən bunun tərəfdarıyam. Hesab edirəm ki, Azərbaycanda, xüsusilə post-sovet ölkələrin hamısında mövcud vəziyyət aradan qaldırmağın tək bir yolu var. İdarəçilik kütləvi şəkildə cavanlaşmalıdır. Bəli. Gənclər gəlməlidir idarəçilik vəzifələrə. Saakaşvili'nin siyasəti. Yəni, ləkələnməmiş, mənəviyyatı çirklənməmiş, arvadını, uşağını onun bunu pulu ilə saxlamağa vərdiş eləməmiş ki, uşaqlar gəlməlidir, cavanlar gəlməlidir. Qoy təcrübəsi olmasın, amma onun ləyəqəti olsun, qiriyyəti olsun, onun namusu olsun, onun vətən sevgisi olsun. Beyni təmiz olsun. Təmiz adam olsun. Bu baxımdan, bəli, yaş sənizi orada götürülə bilər, yəni məmurlar korpusunda. 18-19 yaşlı, orta məktəbdə göt uşağı, gətir o işləsində, qopu gömürüyə. Onun bunun əmlakını yoxlamaq, deyək ki, belə malı yoxlamaq üçün savada ehtiyac yoxdur. Görün, burada tiryək var yoxsa yox, narkotik var yoxsa yox. İki gəzdə məhsul orada burada savada ehtiyac yoxdur. Amma bilirsiniz, ali savadda olub, təcrübəli olub, rüşvət olmaqdandırsa, ələri olmaqdandırsa, ələ olmayıb, savadsız olmaq ondan bilmək yaxşıdır. O savadı öyrənər, təcrübəni öyrənər, amma pozulmuş mənəviyyət düzəlmir ki, düzəlmir. Və düzəlməyəcəkdə təcrübə bunu göstərir. Bu baxımdan, prezidentliyin, baş nazirin, nazirlərin, hakimlərin, başqalarının yaş sənzi məsələsində güzəşt ola bilməz. Bu vəzifələr mütləq müəyyən savad, mütləq savad, müəyyən iş təcrübəsi və müəyyən həyat təcrübəsi tələb edir. Elə qabiliyyətli keyfiyyətlər var ki, onlar insana yaşla gəlir, təcrübə ilə gəlir, oxumaqla yox. Amma indiki dəyişiklərə yerinə belə çıxır ki, İndi bunların niyyəti nədir o tezliklə o birinci vitse-prezident, ikinci vitse-prezident, üçüncü, beşincilər təyin oluna bilinəcəkdir. Amma onların səlahiyyətləri ilə bağlı verilən dəyişikliklər faktik olaraq Azərbaycan dövlətinin quruluşunu dəyişdirməyə, idarəçiliyi dəyişdirməyə yönəlibdir. Bunu da belə eləmək qətiyyən düzgün deyil bu formada, bu qaydada. Mən təklif elədim Konstitusiya Məhkəməsində. Beşaf fəndi, hakim onu təsdiqlədilər, belə ola bilməz. Belə ola bilməz dünyasında. Bu geniş müzakirələr çıxarılmalıdır. Xalqı inandırmaq lazımdır, ehtiyac var yoxsa yox. Təsəvvür edin ki, prezident səbəb mənəm. Amma Qurban bəy, yəni əyrə oturub düz danışaq, xalqın heç bir heç nədir deyil. Sizə ilə gəlir. Sizə ilə gəlir və çoxlarına ilə gəlir. Xalqın yaxşı vəzindədir. Mən sizə bir şey deyim, bunu istəyirəm elə Azərbaycanın eləyənlər də indi bunu bilsinlər. Xalqın indiki sakitliyi, ölkədəki bu sükunət heç kəs allatmasın. Azərbaycan, mən tam məsuliyyətini də deyirəm, Azərbaycan bir qığılcımdan hər an partlamağa hazır olan çox böyük barıt səlləyidir. Heç kəsi indiki sakitliyi allatmasın.
Adamların qəzəbini, kinini, nifrətini içlərinə vurması sizi aldatmasın. Bu millət Rus tanklarının üstünə əlyalı gedən millətdir. Bu millət 15 iyulda Türkiyədə tankların üstünə çıxan birbaşa sinəsini F-16'ların tank toplu ateşlerinin karşısına veren milletin evlatlarıdır. Heç kəs aldatmasın bu xalqın sakitliyi. Bu xalqın sakitliyin tək bir səbəbi var. İndiki hakimiyyətə normal alternativ görə bilmədiyinə görə bugün gözləyir, onu gözləyir. Sabah elə bir adam ortalığa çıxa bilər ki, elə bir lider yetişə bilər ki, elə bir güc qrup əmələ gələ bilər ki, onun çağırışına xalq bir dəqiqənin içərisində ayağa qalxıb küçələrə tökülər. Bu, heçisi xeyir eləməyəcəkdir. Ona görə də xalq sakitdir deyə, xalq dinmir deyə o Ələsanovun Prezident Partiyanın əməkdaşı var, tez-tez sevdiyi bir söz var ki, xalq narazı çıxsın da küsur 1 milyon, 5-6 minlən nə olar ki? Düz deyir o. Ələsanov sözü tamamı düz deyir. Narazı xalq varsa, 5-6 min yox, 7-8 min yox, müxalifətin çağırışına 1 milyon getməlidir. Getmirlər. Niyə getmir? Ona görə yox ki, hakimiyyətdən razıdır. Ona görə yox ki, öz süfrəsindən razıdır, öz həyat tərzindən razıdır. Yox. Sadəcə ona görə ki, onu çağıranlara inanmır. Məsələ bundadır, bu problem bundadır. Ehtiyatlanır xalq. Azərbaycan xalqı... Yəni siz də müxalifət liderlərini günahlandırırsınız. Yox, mən demirəm müxalifət liderlər tək günahdır bu indiki vəziyyətdə. Mən qəti bu fikirdəyəm ki, indi bir şey deyim, nə məsələ, məntiq var. Əgər xalq küçüyə çıxmırsa, müxalifətin çağırışından bunun iki səbəbi var. Bir, xalq öz həyatından tamamilə razıdır, ona görə çıxmır. İki, çağırılan adama inanmır. Üçüncü bir məntiq nəticə var mı? Yoxdur. Qorxu ola bilərmi? Necə? Qorxu ola bilərmi? Fərq eləməz. Qorxaq adamın çörək dəlinə alınmalıdır, malı da, mülkü də, üzr istəyirəm, arvad dəlinə alınacaq. Həyatın qanunu belədir. Millət millətdirsə, insan kimi yaşamaq istəyirsə, əgər bu millət doğrudan da onu təhqir edən, alçaldan, onun malı mülkü əlindən adama dözmə fikri yoxdursa, ən azı dinc nümayişindən öz etirazını bildirməlidir. Əgər etiraz bildirilmirsə, o deməkdir ki, hakimiyyətdə razılıq var. Yəni, xaricdə mən bir Yaponam, İngilizəm, Fransa belə baxıram, görürəm ki, bir ölkədə müxalifət adamları mitingə çağırır, cəmi 10 min maksimum adam gəlir ora. Mən nə fikirləşməliyəm? 10 milyon əhalinin, 5 milyondan çoxu bunun fəaliyyət qabı seçkiyi olan vətəndaşdır. Bunun bir, nə qədər 100 minlərlə bir pensiyonu evə çıxarlar hamısını, bir 5-6 milyon seçkiyi olan fəaliyyət yaşlı vətəndaş var, düzdürmü? Bunun cəmisi 10 milyon küsə çıxırsa, mən bir xarici vətəndaş kimi nə düşünməliyəm? Deməli, hakimiyyətdən razılıq var. Şəxsən mən də belə sevirəm. Mənim xalqım bu hakimiyyətdən çox razıdır. Normal işləyir, yeyir, çörəyi var, duzu var. O narazı deyil. Birinci budur. İkinci, əgər narazıdırsa, obyektiv doğrudan da gerçəklik, xalqın etirazını tələb edirsə, lakin eləmirsə, bu deməkdir ki, xalq onu çağırana inanmır. Qorxudandır, nədən sözü bilər. Hər halda, söhbə gedir dəhşiklərdən. Bu dəhşiklər, birincisi dedim, o xalqın həmin o dedik, xov, qorxu, etiraz edə bilməmək, deyək ki, dərinləşdirmək istəyir o hissli duyğuları. Qorxu və vahiməni bəlkətmək xovu. Bir tərəfdən də, hakimiyyəti bir ələ cəmləşdirmək istiqamətində çox ciddi təşkilatlar var. Üç, və qorxu təşkilatlar var. Yenə deyirəm, bunu təşkil edən adamlar bilməlidirlər ki, hakimiyyət əbədi deyil. Hakimiyyət əbədi deyil. Bugünün sabahı da var. Sabah birdən sizin bu dəyişdirilir konstitusiya ilə bu dövləti idarəçiliyi keçdi sizin düşmənlərinizin əlinə. O ünsür dediklərinizin əlinə. Müxalifətin əlinə. Nə baş verəcək bilirsinizmi? Siz gələcəyə düşünmürsünüz? Aydındır. Aydın, təşəkkürümü bildirəm, Qurban bəy. Gəldiyiniz üçün və öz fikirlərinizi əsirgəmədiyiniz üçün, eyni zamanda suallarınızı cavablandırdığınız üçün qonağımız hüquqşünas Qurban Məmmədov idi. Biz ötən gün Konstitusiya Məhkəməsinin referendum qərarı barəsində danışırdıq. Aktual veriliş burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.